Azərbaycan Amerika Birləşmiş Ştatlarının sülh gündəliyinə töhfə vermək əzmini yüksək qiymətləndirir. Bunu Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken ilə telefon danışığı zamanı deyib. Qarşı tərəfin təşəbbüsü ilə reallaşan söhbət zamanı dövlət başçısı regionda sülhün təmin olunduğunu, sülh müqaviləsinin əsasını təşkil edən prinsiplərin və onun mətninin təşəbbüskarlarının Azərbaycan tərəfi olduğunu qeyd edərək, iki tərəfli əsasda normallaşma prosesi və sülh gündəliyinin irəli aparılması səyləri davam etdirildiyini vurğulayıb. Prezident İlham Əliyev Ermənistanda konstitusiya, müvafiq qanunlar və ölkə daxili normativ hüquqi aktlar əsasında Azərbaycana qarşı olan ərazi iddialarına son qoyulmasının sülh gündəliyinin irəli aparılması baxımından vacibliyini qeyd edib. Dövlət başçısı artıq keçmişin qalığı olan münaqişə səhifəsinin tamamilə bağlanması üçün qeyri-funksional olan ATƏT-in Minsk qrupu və onunla bağlı olan bütün institutların fəaliyyətinə rəsmən xitam verilməsinin vaxtının çoxdan yetişdiyini əlavə edib. Thank you.